Hər vaxtınız xeyir. Masazırda belə bir həyət evi, 3 mərtəbəli monolit betondan belə bir həyət evi satışa çıxıb. Şüşəsi asfalt. Bu şüşəsi asfaltdır. Ev 3 mərtəbəlidir, sənədi kupçadır. Bura həyətdir belə. Burada da yenə qarajdır, 2 maşın da girər bura. Arxada da yenə bir otağımız var. Burada da yine bir otağımız var. Bakın. Evimizin sənədi kupçadır. Birinci mərtəbədə qaraj, bir otaq, ikinci mərtəbədə zal, mətbəx, sanitar qovşağı, üçüncü mərtəbədə yerləşir 3 yataq otağı və sanitar qovşağı. Qiymət 95.000 manatdır, real alıcıya indirim olacaq. Mərtəbə arası monolit betondur, 2 yerdə. Bu evimizin ikinci mərtəbəsidir, başda sanitar qovşağıdır. Solda 2 qapı, biri mətbəxdir, biri də qonaq otağıdır. Bu evimizin mətbəxidir. Su, qaz, işıq hamısı var. Kanalizasiya mərkəzidir. Qurtuluş istiqamətində sağda stadiona yaxın binaların yanında yerləşir. Qalxaq 3-cü mərtəbəyə. 3-cü mərtəbədə qeyd edildiyim kimi 3 otaq və sanitar qovşağı. Ümumilikdə 5 otaq, 1 mətbəx, 2 sanitar qovşağı. Bax, bu gördüyünüz 3 qapı yataq otaqlarıdır. Burada yenə yerləşir sanitar qovşağı. Bu bir otağımız. Bu ikinci yataq otağı. Bu isə üçüncü yataq otağı. Sağ olun, növbəti çəkilişimizə qədər.